اللهم صل على فاطمة وأبيها وبعلها وبنيها والسر المستودع فيها بعدد ما أحاط به علمك. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار، ولا جعله الله آخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. سلام عرض دبیرم تمام شبکه نورانی و جهانی و مقدسه حضرت زهرا سلام الله علیها نزنینلرنا. Bayramlarınız mübarek olsun. Bir ay oruç tuttuk. Elhamdülillah. Bir lütfi İmam Hüseyin Aleyhisselam her gece Futros programıyla zuvvar İmam Hüseyin Aleyhisselam olurduz. Elhamdülillah. Elhamdülillah. Allah'a şakiruk ki bir ay tevfik verdi. Hem ibadet iledik Allah'a ve hem ziyaret iledik Seyyidüşşehada Aleyhisselam'ı. Bu gecede, bayram gecesinde Seyyidüşşehada Aleyhisselam'ın ziyareti sizin evlerinize açıqdı. Zengeliyon ve bu güzel yerleri, değerli yerleri ziyaret ediyon bu gece. Heyf idi. Bir ay oruç tutmuşuq. Bu bir ayın ahir lehzesinde oruç namazlarımızı Seyyidüşşehada Aleyhisselam'ın ziyaretiyle təyid elətdiriq Allah'ın dərgahında. Bu gecədə hamımızın xidməti izləyirik. Nümrəmiz yazılıb televizyon nazirin əşasında. Bayram gecəsində, Fitir bayramının gecəsində sizin xidməti izləyirik. Zəngəliyon və zovvar Seyyidüşşehada Aleyhisselam olun. Çox sifariş olub Seyyidüşşehada Aleyhisselam'ın ziyareti bu gecə. Bu fürsəti unutmayın və zuvvar Seyyidüşşehada Aleyhisselam olun. Gidaq əvvəlin zahir ağa Abdülal Hüseyin Aleyhisselam'ı bağlayaq. Hərəm-i Basifay ağa Abdülal Hüseyin Aleyhisselam'ı. Selamun Aleyküm. Səsiz Kərbəlayı Məhəllədən pəxş olur. Canlı surətdə, bayram gecəsində. Buyurun, salam verin ağa Abdülal Hüseyin Aleyhisselam'ı. Salam arz edirəm xidmət sizə və bayramı da bir gecəsi sizə təbrik edirəm. İnşallah ki, namaz ruzası da qəbul olsun. Assalamu aleyke ya Əbu Abdillah və ələl ərvah illəti həllət bi fənaik. Aleykum minni cəmiən salamullah əbədən ma bəqitu və bəqiyə leylu və nəhar. Və la cəaləhə Allah l-axirə l-əhdə minni l-ziyarətikum. Assalamu aləl Hüseyin və ələ Ali ibn Hüseyin. و علا اولاد الحسین و علا اصحاب الحسین. السلام علیکی یا قمر بنی هاشم یا باب الحوائج. اللهم عجل لولیک الفرج. اللهم عجل لولیک الفرج. خوشی؟ السلام علیکم. و علیکم السلام. السلام علیکی یا ابا عبدالله و علا الارواح اللتی حلت بفنائک. علیکم منی جمیعا سلام الله ابدا ما بقیت و بقی اللیل و النهار. فلا جعله الله آخر العهد منی لزیارتکم. السلام علی الحسین و علی علی ابن الحسین و علی اولاد الحسین و علی اصحاب الحسین. السلام علیک یا صاحب الزمان. السلام علیک یا خلیفت الرحمن. السلام علیک یا ابا الفضل العباس. السلام علیک یا امیر المؤمنین. السلام علیک یا فاطمه الزهرا سیدت نساء العالمین. دیگه جب آیرام گه جسده تبریک عرض ایلم سیت هموطن داره التماس دعا بارم از دی تشکر برنام از دم بگ لحظه کشی. سلام علیکم. و علیکم السلام. السلام علیک یا ابا عبدالله و علی الارواح التی حلت بفنائک. علیکم منی جمیعا سلام الله ابدا ما بقیت و بقی اللیل و النهار. ولا جعله الله آخر العهد منی لزیارتکم. السلام علی الحسین و علی علی ابن الحسین و علی اولاد الحسین و علی اصحاب الحسین. السلام علیک یا ابا الفضل عباس یا قمر بنی هاشم. السلام علیک یا امام علی. السلام علیکم جمیعا رحمت الله و برکاته. دیگه جا بایرام گیش هستی و بایرام سیزلر را تبریک عرض ایلم. ممنون برام از ان التماس دعا. الله زیارت دازی قبول لسین. الله دعا لرزی مستجاب لسین. به حق حضرت زهرا سلام الله علیها. سلام علیکم. سسیز کربلای مالا دنزان صورت ده پخش رو بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلامه و حضرت ابوالفضل علیه السلامه.
سلام علیکم سسیز چربلای مالادم پخشول جان صورت در بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام Akşamınız xeyir ağam, bayramınızda mübarək olsun. Allah tutduğunuz oruçları, kıldığınız namazları hamısını qəbul eləsin bizlər də onun içində. Əs-salamu aleyküm, ya Əbə Abdillah, və lərva hülləti həllətli finayik. Əleykə minni səlamullaha əbədən mabəbi, təbəbəki illəli və nəhar. Vələ cələhullahu axirəl-ləhdi minni bir ziyarət edin. Əs-salamu aleyküm, və ləli yirmilsin, və ləvladilsin, və lə əsablisin. Əs-salamu aleyküm, ya qəməri bəni haşinə bəzələtbaz. Salam olsun Kərbəla şəhidlərinə, salam olsun 124 min Peyğəmbərə, salam olsun 12 imama, salam olsun xanım Fatiməti Zəhraya, bəqidə yatan müqəddəs ruhlara, Kərbəla əsirlərinə, Kərbəla şəhidlərinə, ağa verəm qaynamdə salam Salam oğam, oruc namazı qəbul olsun. Əs-salamu əleyküm, ya Ağa Əbdullah. Əs-salamu əleyküm, 124 min Peyğəmbər. Əs-salamu əleyküm, 12 imam. Əs-salamu əleyküm, 73 vatan. Əs-salamu əleyküm, 14 məhsul. Əs-salamu əleyküm, 5 kimsənələr. Əs-salamu əleyküm, imamlar, Peyğəmbərlər, atamın, anamın. Salam bacım, qardaşım rəhmətə gedib, onların ağzından salam deyirəm, günahlarımın bağışlanmasını istəyirəm. Allah oruc namazınızı qəbul eləsin, Allah sizdən razı olsun. Bu şərati bizə yaradmışsınız, bütün imamlara, seyyidlərə, peyğəmbərlərə, hamısına salam verirəm, sağ olun ağam, Allah sizdən razı olsun. Allah ziyarətlərinizi qəbul eləsin, Allah dualarınızı müstəcab eləsin. Salam aleykum, səsiz Kərbəlayı Mahalladan Pəxşolu canlı surətdə bayram gecəsidir. Birun salam verin ağa abu Abdillah Hüseyin əl-İslamə və Həzrət Əbülfəz əl-İslamə. Alo. Salam aleykum. Salam aleykum. Akşamınız xeyir olsun. Sağ ol Azir. Həm senin. Məndən salam de ağa İmam Hüseyin əleyhissalama, Həzrət Əbəlfəz əleyhissalama, xanım Zeynəb Naşur əleyhissalama, Həzrət Əbəlfəz, Həzrət Əbəlfəz. Zamanı salam olsun. Salam olsun hamıza. Sizin də Allah oruc namazı qəbul eləsin. İnşallah, Allah ziyarətçi qəbul eləsin. O Həzrət Əbəlfəz salam deyəsiniz, sizə qurban olun. Allah ziyarətçi qəbul eləsin. Salamun aleykum, səsiz Kərbəlayı Mahalladan Pəxşolu canlı surətdə birun salam verin ağa abu Abdillah Hüseyin əleyhissalama. سلام علیکم سسیز چربلای مالا در جانل یایم دادی بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام و علیکم السلام Allah bütün oruç tutanlar, Müslümanlarımızın orucunu qəbul etsin. Amin, amin. Allah bütün peyğəmbərlərimizə rəhmət eləsin. Mütəəssifən səslər söndü. Qılıb alamız danışamadı. İnşallah bəhəqqə Seyyid-i Şəhəda Aleyhisselam müşərrəf olurlar Kərbəlayı Mahallaya və yaxından ərcə iradə edirlər Ağa İmam Hüseyin Aleyhisselamə. Əziz izləyən bacı qardaşlarımız, bu gecə zovvarı Seyyid-i Şəhəda Aleyhisselam çoxludur və sizlər də Əlhamdülillah, çoxlu zəngəllisiniz, minlər nəfərlər zəngəllər tazovvarı Seyyid-i Şəhəda Aleyhisselam olsun bu gecə.
Bu gecə Seyyid-i Şəhədə Aleyhisselamın ziyarətini unutmayın. Zovvar Seyyid-i Şəhədə Aleyhisselam olun. Oruçluğumuzun ahirin Seyyid-i Şəhədə Aleyhisselam, Hazreti Əbul Fəzl Aleyhisselam imzalasın. Ki bunlar her gecə bizə selam verdiler ve bunların oruç namazlarını Allah bi haqqi Seyyid-i Şəhədə Aleyhisselam ve bi haqqi Rüqəyyə xanım ki Kərbələdə susuz qaldı, onun susuz qalmağını xatir bunların oruçlarının qəbul eləcəyinə. Seyyid-i Şəhədə Aleyhisselam dua eləsə Allah dualısın rədd eləməz, qəbul elər inşallah. Selamun aleyküm. Səsiz Kərbəlayı Məhəllədən pəxş olur. Canlı surətdə. Buyurun, salam verin ağa Abu Abdillah Hüseyn Aleyhisselamə. Salam, axşamınız xeyir. Bayramınız mübarək olsun inşallah. Həmçinin. Salam ya Hazret Yəliyəli Salam. Salam ya Əbəl Qədilə. Salam oğlan İmam Hüseyn Aleyhisselamə. Salam xanım Rüqəyyəli Salam. Salam olsun o Hazreti Əbəl Fəzlə. Əbəl Fəzlə, salam olsun o Əliyəş Bərəli Sələmə. Salam olsun o Əliyəş Bərəli Sələmə. Ya Əliyəş Bər, ya Allah, sən yanda verəm Seyyid-i Şəhədənin əziz sonunu. Hamının kristallara nizat ver, mərizlərə şəfa ver. Bu mərizləri yer üzündən götür, Allah. Səslər söndü, Allah duaları müstəcab eləsin. Bəlkə Hazreti Zəhra, salamullah aleyhə. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olur. Canlı surətdə, buyurun, salam verin ağa Abu Abdillah Hüseyn Aleyhisselamə. Salamun aleykum. Və aleykum əssalam. Oruç namazınız qəbul olsun. Fitr bayramınız mübarək olsun inşallah. Həmçinin. Salam verin. Bismillahirrahmanirrahim. Assalamu alaykum ya Abu Abdullah. Assalamu alaykum ya Abu Abdullah. Wa ala al-arbahi allati halla fi fina'ik. Alayka minni salamullah abada. Ma baqitu wa baqi al-layl wa al-nahar. Fala ja'alahu Allah akhira lahu minni li ziyaratikum. Assalamu alaykum al-Husayn wa ala Ali ibn al-Husayn wa ala awlad al-Husayn wa ala ashab al-Husayn alayhi salam. السلام علیکم بل فضل عباس الحمد دارش کربلا یا باب الهوائز آقا حاجتیمز بار دردیمز بار آقا سنی آندا وریرم کارتاشین سینین ایترامنا حقینا بیتی مریضلری دعا ایلا آقا بیز ده ایچینده آقامزن زغوری تزدیغنن اولسون انشاءالله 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 آمین آمین یا رب العالمین الله دعالرزی مستجاب الاسیم بلکه حضرت زهرا سلام الله علیها. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olur. Canlı surətdə, buyurun, salam verin ağa Abu Abdillah Hüseyn Aleyhisselamə və Həzrət Əbul Fəzl Aleyhisselamə. Salam ərz edirəm. Bənamızdan təşəkkür edirəm, bayramınızda mübarək olsun. Həmçinin. Assalamu aleykum, ya Abu Abdillah. Assalamu aleykum, ibn-i Rasulullah. Assalamu aleykum, ibn-i Əmir Əl-Mu'min. السلام عليك يا ابن فاطمة الزهراء سيدة النساء. الله زيارتي قبول لسيم بك حضرت زهراء سلام الله عليها. Salam aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olur. Canlı surətdə, buyurun, salam verin ağa Abu Abdillah Hüseyn Aleyhisselamə və susuz səqqa Həzrət Əbul Fəzl Aleyhisselamə. Alo. Salam aleykum. Alo. Bəli, buyurun, salam verin ağa Abu Abdillah Hüseyn Aleyhisselamə. Salam aleykum ağa. Bayramınız mübarək olsun. Həmçinin. Bizdən Əvəl Fəzl Abbasda. Salam arz edirəm Hüseyn ibn Aliyə. Salam arz edirəm Fatımanın oğluna. Alo. Səsiz hərəmi Seyyid-i Şəhədə Aleyhisselamdan pəxş olur, buyurun. Mənim həyat yoldaşım pəxş istəyirdi, salam ərz edir Əvəl Fəzlə, İmam Hüseynə. Səsiz Kərbəlayı Məhəllədən zində surətdə pəxş olur, buyurun. Aleykum aleykum. Və aleykum əssalam. Əssalamu aleykum. Yəmə Rəsulullah, əssalamu aleykum. Əmir əl-Mühsəlim.
السلام علیک اول فضل العباس. السلام علیک سلام علیک بچه ندایی کنید ندایی بکنید منو به جلد لطفاً منتظر بمان. انشالله به حق سید الشهدا الاسلام تزلختان مشرف الله کربلای معلایه و دعالری مستجاب الار به حق قمر الاشیر حضرت ابوالفضل السلام. سلام علیکم سسیز کربلای معلادن پخشولو جانلو صورت ده بیرون سلام ورن آقا با عبدالله حسین الاسلام و حضرت ابوالفضل السلام. الو الو بله بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام. سلام علیکم و علیکم السلام. سلام سلام میدیدم امام سنایا سلام میدیدم حضرت ابوالفضل سلام میدیدم خانم رقیه سلام میدیدم جناب قاسم سلام میدیدم جناب علی اکبر آیا من به تاسوانه سسلر سندم سلام علیکم سسیز کربلای محلادن جانونو یایم دادی بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلامه. اخشام خیر آقا اخشام خیر باشوها دونرم سلام و علیکم السلام بیرون سلام و آقا با عبدالله حسین علیه السلام. سلام رمضان بایرامون مبارک olsun الله قبول edesin رمضان بایرامون باشوها دونرم سهل سلام olsun İmam Hüseyin'e سلام olsun Fatma Zahra Nene'ye سلام olsun Sekin'e سلام olsun Zeynab'a سلام olsun Ali'ye سلام olsun Əbir Fəzalıya qurban olaram səyə ağa mənim balalarıma nəvələrimə duyurlə səyə qurban ol İnşallah inşallah Allah dualarınızı müstəcab eləsin və tezliqcan müşərrəf olasınız, gözəl Kərbəlanı yaxından ziyarət eləyəsiniz. Əziz izləyənçiləmiz, o cür ki görsünüz, Kərbəlada izdiham idi. Bu gecə hamı müşərrəf olub Kərbəlayı Məlləyə bayramı Seyyid-i Şəhəda Əl-İslam yanında olsunlar. Və siz də, əlhəmdülillah, izdihamı təmas idi. Onlar ki, telefon dalında qalırlar, mən indidən bilələrindən üzr istəyirəm. Bəli, bu gecə hamısının adına naib-ı ziyariyəm. Əgər olar ki, çoxları bağlanmır hərəm ağabı Abdillah Hüseyin Əl-İslamə, mən hamısından üzr istəyirəm. Həm hərəm şuluqdir, həm telefonumuz şuluqdir. Əlhəmdülillah, dünya aləmi görür ki, Seyyid-i Şəhəda Əl-İslamın nə qəd istəyəni var, nə qəd sevəni vardır Seyyid-i Şəhəda Əl-İslami. Əlhəmdülillah, Allah hamımızın oruç namazlazı qəbul eləsin. Selamun aleyküm. Sesiz Kərbəlayı Məhəllədən pəxş olur canlı surətdə. Birun salam verin ağa abə Abdillah Hüseyin Əleyhissəlamə. Allah ziyarətlərinizi qəbul eləsin. Bəhəq Həzrət Zəhra Səlamun Lalihə. Salamun aleykum. Səsiz Kərbəlay Məhəllədən pəxş olur. Canlı yayımda. Buyurun, salam verin ağa abə Abdillah Hüseyin Əleyhissəlamə. Salam aleyküm. Oruc namazınız qəbul olsun. Bayramınız mübarək olsun. Həmçinin. Əs-səlamu aleyküm. Ya abə Abdillah. Və ələlər fəilləti əllət və finaş əleyküm. Minni salamullahi əbədən ma bəqitu və bəqiyyəl-əl vəl-nəhar. Və la cələullahi axirəl-əhdi minni li ziyarətikum. Əs-səlamun ələl-Hüseyin və ələ Ali ibn-l-Hüseyin və ələ əhuladil-Hüseyin və ələ əsabil-Hüseyin aleyhissalam. Əs-səlamu aleyküm. Ya Muniri Qəmeri bəni Haşimağa. Əs-səlamu aleyküm. Ya ibn-i Fatimətə Səyyidətin Nisa-il-Aləmin. Allah sizdən razı olsun. Çox təşəkkür eləyəm.
xudafiz. Allaha şükür olsun Allah, ki bu gecə biz salam verə bildik. Allah ziyarətinizi qəbul eləsin və dualarınızı müstəcab eləsin. Salamun aleykum. Səsiz Kərbəlayı məhəllədən pəxş olur. Canlı yayımda buyurun. Salam verin Ağa Abu Abdillah Hüseyn Əl-İslamə və Həzrət Əbülfəz Əl-İslamə. Selamun aleyküm. Ve aleyküm selam. Aziz ibadetleriniz kabul olsun inşallah. Hemçenin. Selamun aleyküm Hüseyin ve ala Ali ibn-i Hüseyin ve ala uladı Hüseyin ve ala ashab-ı Hüseyin. Esselamun aleyküm ya Abu'l-Fatr-ı Vakkas. Belalı başlığım neşer, kabakta çok belası var. Cahan beladı serbeser, yalancı bir celası var. Bu mağdari denli süpet minim doğur, minim boğur. Dağıttı durdumanları, ne şerbini hayası var. Ölürdü bir nefer kişi, vesiyet etti oğluna. Mene namazı kıldırın, namazımın cezası var. Ayırdı verdi bir geder, o pul çubacı batıdı. Dedi verin namazıma, atoğum iltiması var. Oğul bu pulları çerak edin, benim dalımca gönderin. Gelen kuluktu yollarım, o yolların herası var. Esafen şefal tapıp dirildi durdu ölmedi gelip konak çağırdılar konaklığın sefası var. Oğul götürdü bir fener kalıptı muhteser dalla atası yol gedem. Elinde de esası var dedi oğul çerak gelir kabağa gider neyin ki on gedem dala kalıpsan on gedem dala numası var dedi ata yadında var o gün ki sen meriçdün dedim mene çerak gönderin namazımın gezası var özün çerak aparmadın çerakı daldan istedin bu dal gelen çerakın ne nuri ne celası var Allah'ın verin bizdeki celalına seyyid-i şehdanın ehtiramına Allah bu ayın ibadetlerin hamılarımıza zahire ahiret karar versin inşallah hakiki müselmanlara bendelerine ne bileyim sahibi bizlere bir ihsan eylesin. Nasılsan gezdiğinle hamılarımıza Kerbela ziyaretini ihsan eylesin. İnşallah, İmazda. İnşallah. Amin, amin. Ya Rabbel Alemin. Allah nefese bereket versin. Allah dualarınızı müstəcab eləsin. Əziz izləyən bacı qardaşlarımız, bu gecə bayram gecəsidir. Seyyid-i Şəhada Əl-İslamin Kərbəlayı Məhəlləsindən səlamlı ruhamınızı və o bayramımızı mübarək istəyirik buradan. Kərbəlayı Məhəllədən. Kərbəlayı ki, dəyərli yerdir. Yer göyün arzısı budur. Bu gecə Kərbəlayı Məhəllədə olsun. Əziz izləyənçiləmiz, bilirəm, sizin də ürəyiniz çırpınır ki, burada olaydınız. Biz sizin adıza naibu ziyarı yox. Elhamdülillah, Fotros programında canlı surətdə ziyarət elədi. Canlı yayımda ziyarət elədi Seyyid-i Şəhədə Əl-İslami. Amma onlar ki, eləyənmədilər. Səlam versinə Seyyid-i Şəhədə Əl-İslami. Mən yenə də ərz edirəm məhzərlərinə. Üzr istəyirəm. İnşallah sabah gecə də xidmətinizdə yox. Zəng eləyin və ziyarət eləyin Seyyid-i Şəhədə Əl-İslami. Bu gecə həm hərəm çox izdihamıdır, həm telefonumuz çox izdihamıdır. Mən hamımızdan üzr istəyirəm, hamımızın adıza bu gecə naibu ziyarəyəm Kərbəlayı Məhəllədə. İnşallah ki, Seyyid-i Şəhədə Əl-İslam bayramlıq həm oruçlarımızı qəbul eləyə, həm Kərbələ ziyarəti biləcə nəsib eləyə və müşərrəf olasız Kərbəlayı Məhəlləyə. Hamımız Allaha tapşıram. İnşallah sabah namıda Fütros proqramını unutmayın, zəng eləyin və ziyarət eləyin Seyyid-i Şəhədə Əl-İslamı. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.